Dövlətimizin başçısı Xocalı Hava Limanında olub, Xankəndi şəhərində Qarabağ Universitetində görülən işlərə tanış olub, əsaslı təmir və bərpadan sonra Qarabağ Otelinin açılışında iştirak edib, Konqres Mərkəzinin təməlini qoyub, əsaslı təmir və bərpadan sonra Palas Otelinin açılışında iştirak edib. Sonra Prezident İlham Əliyev Şuşada İsa Bulağı İstirahət Kompleksinin, Su Təmizləyici Qurğular Kompleksinin, Aşağı Gövhərağa Məscidinin, Dövlət Xidmətləri Mərkəzinin əsaslı təmirdən sonra açılışlarında iştirak edib.